Danışın bir əhvalat, qoy eşitsin cəmaat. Lap uzaq kənd yerində, obaların birində yaşayırdı bir fağır, üzdən gözdən də sağır. Yoxu idi anası, tez ölmüşdü atası. Çətinliklə böyümüş, çoxlu pis günü görmüş. Evlənmək yaşı idi, bu işdə naşı idi. Sevirdi bir nazlı qız, hal-əhvallı sazlı qız. Qız atası varlıdır, qız güya vüqarlıdır. Oğlan da sevir qızı, yetişmiş o qarpızı. Qız isə bərk gedəndir, nazı qəmzə edəndir. Qalıbdı, qarıyırdı, ər üçün zarıyırdı. Xasiyyətdən pis idi, pula da həris idi. Qazanırdı atası, dağıdırdı balası. Bəyənmir oğlanı qız, yanından keçir vız-vız. Oğlan üçün elçi getdi, qızsa etiraz etdi. Yox dedilər elçiyə, qızımızı kətciyə, öz də lütün birinə, o həsirli evinə, vallah verə bilmərik, elçiyə yox deyərik. Cibində yoxdur pulu, olubdur kasıb oğlu. Pul qazansa özünə, hə deyərik sözünə. Oğlana xəbər çatdı, yazıq qəmlərə batdı. Haradan tapacaq pul? Etməlidir çəm, üsul, birdən gəldi ağlına, məktub yaz Allahına. Qoy gəlsin rəhmin mənə, pul göndər öz bəndənə. Evlənmək istəyirəm, kənlənmək istəyirəm. Pula ehtiyacım var, olsa 3000 dollar, sevdiyimi alaram, mən də xoşbəxt olaram. Heç bir manat pulum yox, bundan başqa yolum yox. Sənə minnətdar olam, özüm də namaz qıllam. Mənə çarə eyləsən, 3000 dollar göndərsən, qəmim kədərim olmaz, cavanlığım da solmaz. Xoş gəldi bu hərifə, köçürərək zərifə, ümidi yoxdur daha, göndərər o Allaha. Gəlib bir poçta atdı, məktub Bakıya çatdı. Poçta zərfi aldılar, lap məətəl qaldılar. Kimə ünvanlanacaq, necə cavablanacaq? Yığışdılar bir yerə, eyləmək üçün çarə. Söylədi post müdiri, belə quraq tədbiri. Bu adam zavallıdır, işi də bədhallıdır. İstəməyir dilənmək, arzusudur evlənmək. Buna bir çarə qılaq, ona pul yola salaq. Zərfin üstündə ünvan, qoy yazılsın yaradan. Göndərək Rəbb adından, çıxmaz heç vaxt yadından bizim bu xeyrxahlıq. Eyləyərik savablıq. Cavan düşüb təşvişə, girişib çətin işə. Maaşların yığdılar, oldu 2000 dollar. Dedilər, bəsi olar, Allahdan razı qalar. Zərfə yığdılar pulu, məktub pul ilə dolu. Göndərdilər cavana, məktub gəldi ünvana. Cavan evdə yatmışdı, qəm kədərə batmışdı. Ümid yoxdur heç yerdən, az qalır ölə dərddən. Eşidilmir sözləri, kör olubdu gözləri. Cibləri boş qarnı ad, özü də ki, naəlac. Zavallı yazıq cavan, çörəyi yeyir yavan, qurtarıb azuqəsi, ağlayır, batıb səsi. Yorulub əldən düşüb, bir küncə də büzüşüb. Heç yerə gümanı yox, kasıbdı imkanı yox. Qapı döyüldü birdən, oğlan qalxdı yerindən. Taqəti yox tərpənə, əsirdi onda çənə. Durdu zorla ayağa, yapışdı bir dayağa. Güclə qapıya çatdı, əlin dəstəyə atdı. Görsün qapı döyəni, bəlkə də lap söyəni. Qapını açan zaman keçirəndə həyəcan. Tanıdı paştalyonu, görəndə cavan onu. Yadına düşdü məktub, dedi kimsə oxuyub, söyüş göndərib mənə. Utan, yerə girsənə. Fağır bu minval ilə, pərişan əhval ilə. Üzündə narazılıq, açdı məktubu yazıq. Gözünə inanmadı, bu nə sirdi qanmadı. Məktubda pul var idi, puldakı dollar idi. Birinci hissənin sonu. Kanalıma abunə olub, rəvayətin davamını və növbəti replərini izləməkdə davam edin.